gəlib çıxdı. Qasırğadan hələ ki əsasən zərəri Ukraynanın qərb regionları çəkir. Ukrayna fövqəladə hallar üzrə dövlət xidmətindən verilən məlumata görə sürəti saniyədə 20 saniyəyə çatan güclü külək ağacları və elektrik dayaqlarını aşıraraq Ukraynanın 380 kənd və qəsəbəsini elektrik enerjisiz qoyub. Bu hallar əsasən Ukraynanın qərb regionlarında, yəni Lvov, Ivano-Frankovsk, Zakarpatiya, Odessa regionlarında baş verib. Bu regionlarda külək 100-dən artıq binaya da xəsarət yetirib. Yəni güclü əsən külək binaların dam örtüklərini qopararaq yerə salıb. Bu gün isə Ukraynada küləyin sürətinin saniyədə 20-20 bildirilir. Qərb regionlarında isə saniyədə 35-40 metrə çatacaq küləyin sürəti və bütün Ukraynada ikinci dərəcəli qasırğa təhlükəsi xəbərdarlığı edilib. Ukraynanın və xarici turistlərin qış aylarında ən çox istirahət etdiyi Qarpat dağlarında isə qar uçqunları təhlükəsi də çox böyükdür və bu səbəbdən də Ukrayna Fövqəladə Hallar üzrə Dövlət Xidməti bu günlərdə dağlara səyahətdən və xizək sürməkdən çəkinməyi məsləhət görür və ümumiyyətlə bu günlərdə insanlara daha ehtiyatlı olmağa çağırır və əsasən də böyük ağacların və reklam şitlərinin altında durmamağı məsləhət görür. Havanın belə kəskinləşməsinə isə səbəb Avropa üzərindən keçən Sabin adlandırılan siklon olub və hətta Ukrayna ilə həmsərhəd Polşada da bu siklon artıq 2 nəfərin ölümünə də səbəb olub. Bu günlərdə dırnaqarası hava şəraiti Ukrayna prezidentinin ofisində də ürək açan deyir. Ukrayna prezidenti Vladimir Zelenski prezident ofisinin rəhbəri Andrey Bogdanı istefaya göndərib. İstefanın səbəbləri hələ ki açıqlanmır. Andrey Bogdan Ukraynada ən nüfuzlu insanlardan biri hesab edilirdi və Ukrayna prezidenti Vladimir Zelenskinin seçkilərdə iştirak etməyi ideyası da onun adına yazılır. Vladimir Zelenskinin prezident seçilməsində Ukrayna Ali Radasının buraxılması, yeni növbədən kənar seçkilərin keçirilməsi və Ukrayna Nazirlər Kabinetinə yeni nazirlərin təyin edilməsində də Andrey Bogdanın çox böyük rolu var. Ümumiyyətlə, Vladimir Zelenski prezident seçilən gündən demək olar ki, bir addım da Andrey Bogdansız atmırdı və hətta çıxışları zamanı tez-tez Bogdanın Zelenskinin qulağına nəsə pıçıldamasını da müşahidə etmək olar. Vladimir Zelenski hətta istirahətə də Andrey Bogdanla birgə getirdi və bu da Ukrayna mətbuatında bir çox söz-söhbətə və zarafat mövzusuna çevrilmişdir. Və əgər nəzərə alsaq ki, Andrey Bogdan Ukraynalı oliqarx Igor Kolomoyskinin şəxsi vəkili və demək olar ki, sağ əli olub, bu da Ukraynalı siyasi ekspertlərə Ukraynanın faktiki olaraq Bogdan tərəfindən idarə edildiyini deməyə imkan verirdi. Lakin son günlər Ukrayna prezidenti ofisinin rəhbəri Andrey Bogdanla Ukrayna prezidentinin müşaviri Andrey Yermak arasında Ukrayna mətbuatında prezident uğrunda mübarizə adlandırılan qarşıdurma başlamışdı. Andrey Bogdan əsasən Ukraynanın daxili məsələləri ilə məşğul olurdusa, Andrey Yermak xarici əlaqələr və xarici siyasətlə məşğul idi və nə qədər ki bu prezidentin hər iki dırnaqarası əli ayrı-ayrı istiqamətlərlə məşğul idi, mübarizə də yox idi. Andrey Yermak daxili məsələlərə qarışmağa başlayan kimi mübarizə də başladı. Və bu konfliktin olduğunu Vladimir Zelenski də müsahibələrinin birində təsdiqləmişdi. Və nəhayət ki, bu konflikt sona çatdı. Ukrayna prezidenti Vladimir Zelenski Andrey Bogdanı istefaya göndərərək Ukrayna prezidenti ofisinin rəhbəri Andrey Yermakı təyin etdi. Fuad Əliyev, Real TV, Ukrayna bürosu.